Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzinə yaxın yerdə 4 stotun içində inşa olunmuş, şəxsi inşa olunmuş, tam təmirli, gir yaşa vəziyyətində olan bir həyət evi satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara evi qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə çatdıracağım. Hörmətli izləyicilər, birinci nəzərdə çatdırılan bu ev əvvəlcədən 120 min satışda olub. İndi isə indirim olmağına olub. Amma son qiymətin, yəni axırda qiymətin yenə nə qədər indirilirsə təqdimatda deyəcəm. Bax, bura gördüyünüz kimi həyətin sahəsi deyib. Bura giriş darvazasıdır. Hündür, geniş bir darvazası var. Həyətinə tamit daşları döşənib. Evin hər tərəfinə fırlanmaq mümkündür. Demək, bax, həyətində burada həm də yaşlılıq əkmək üçün burada nəzərdə tutmuş boş torpaq sahəsidir. Yuxarı üzüm çardağıdır. Gördüyünüz kimi yəni evin həyəti bacası qaydasındadır. Arxasına da keçmək mümkündür. Burada da arxasında artıq əşyaları burada yığmaq üçün boş sahədir. Keçər indi evin o biri tərəfi ilə də tanış olaqın, sonra evin içi ilə tanış olacaq. Buradan daxil oluruq. Bax, buradan keçirib evin bu yan tərəfinə. Həyətində ayrıca da santar qovşağıdır burada. Burada ayrıca santar qovşağıdır, gördüyünüz kimi. Burada yenə də həyətin yan tərəfidir. Gördüyünüz kimi sol tərəfində də böyük geniş yeri var. Pəncərələr aramızda açıqdır, havalanmaya uyğundur. Qoşadaşdan inşa olunur. Bax, bu hissəsində də burada ayrıca əldamı düzəldib, kombi sistemlərini bura yerləşdirib. Gördüyünüz kimi burada da əldamı var. Yenə artıq əşyaları bura tam rahat yığa bilərsiniz. Hörmətli izləyicilər, həyətinlə tanış olduq. Keçəyin indi evin içi ilə tanış olaqın. Evin içi həqiqətən geniş, otaqlı bir evdir. Keçəyin indi evin içi ilə tanış olaqın. Buradan yenə də qalxırıq pləkana. Buradan daxil olduq içəri. Hörmətli izləyicilər, baxın. Gördüyünüz kimi işıqları yandırırıq. Sağ tərəfdə burada sanuzeldir. Gördüyünüz kimi bura tam təmirli. Yuxarı asfalt tavandan yığılıb. Sol tərəf mətbəxdir, hörmətli izləyicilər. Gördüyünüz kimi tam təmirli. Mətbəx mebellərdir, bahalı mətbəx mebellərdir. Bu hissəsi, bax, gördüyünüz kimi mərmərdəndir. Ayaq altısı istif oldu. Hamısını nəzərdə çatdırıram. Hörmətli izləyicilər, bax, bu hissəni bölüb bağlaya da bilərsiniz. Yəni, mətbəxi tam bölmək olar. Yəni, bunlar sadəcə açıq qoyublar. Hamama görə, yəni, bağlamaq olar. Bura dəhliz eləmək mümkündür. Buradan keçirik zala. Zalı haradasa təxmini 50 kvadrat olar, bəlkə də çox. Gördüyünüz kimi 50 kvadrat, baxın, zalı görünə geniş. Ürək açan bir zaldır. Burada ürəyin istədiyin bir məclisi eləyə bilərsiniz. Burada sol tərəfdə bir balaza uşaq otağıdır. Buradan işıq haradan yanır? Qoy yandıraq. Hə, bax. Yandırdım. Burada uşaq otağıdır. Ev ideal vəziyyətdə, tam təmirli vəziyyətdə yığılıb. Gördüyünüz kimi zalı da söz ola bilməz. Hörmətli izləyicilər, qapıları bahalı qapılardan qoyulub. Evi elə bir təmirə ehtiyac yoxdur. Burada yenə də bir geniş yataq otağıdır. Təxmini bir 25 kvadratlıq bir yataq otağıdır. Gördüyünüz kimi genişdir. Bəlkə 25-dən də çoxdur. Eyni bir 4 var, rahat. 4-dən də çox. Uzunluğu da bir 6 var. Gördüyünüz kimi hələ mən az deyirəm bəlkə də 25 kvadrat. Bir yataq otağı da burada. Bax, eyni böyük kvadrat, 25 kvadratlıq yataq otaqları da buradadır. Ev həqiqətən geniş otaqlı bir evdir. Evə söhbət olan məhz hörmətli izləyicilər, evi ideal vəziyyətdə də ev sahibi təmirlətdirib. Yenə qeyd edirəm, 120 min əvvəl start qiymət olub, amma indirim olmağına olacaq. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, YouTube-da seç, al, əmlak, yəni seçib almaq kanalına daxil olursunuz. Orada kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər də hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Demək, bu evin start qiyməti indi düşüb 108 minə. Real adı olsa yenə də indirim olmağına olacaq. Əvvəllər 115 min sonun deyirdi, amma yenə də 108 minə 12 min birbaşa
düşüb aşağı. Yenə də hər 108 minlə də yenə də aşağı olmanı olacaq. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim olsa Allah xeyrin versin. Amin.